Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer ortama gəlirəm. İstəyirəm sizə 124-cü qonunu birini təqdim edib. Bu Siavuş Novruzovdur. Bəli. Siavuş Novruzov Ramiz Mehdiyevin nəvəsinin toyunda öz həyat yoldaşı Səbinə Əliyeva ilə getmişdir. Və videolardan gördüyünüz kimi, heç birinin ağzında maska yoxdur və qanunu çobut şəkildə pozmuşdular. Siyavuş Novruzov toydan sonra bir gün sonra çıxır deyir ki, məni aldadı bunlar, Ramiz Mehtiyev bizi aldadı və biz o toyə təşrif buyurmuşuq. Onun sabahı gün deyir ki, mən kişiyəm. Siyavuş Novruzov. Sən necə kişisən ki? Ambusman Səbinə Əliyeva deyib, deməli vitse prezident, spikerin məğnini Qaladıl Əliyevlə tualetdə cıqgıldəşir. Bunun da Fazil Ağamalı deyib, mən demirəm ki, bunu mənim sözüm deyil ki, ha? Sən necə kişisən, ay xoş qeyrət. Sən durub bütünlər Azərbaycan xalqına Hər gün o parlamentdə oturursunuz, o 124 qanunlarımızla bir yerdə Azərbaycan xalqına cərimələr artmalıdır. Azərbaycan xalqının vəziyyəti pisləşdirməlidir. Hamısını belənsə qərarlar çıxardırsınız. Bir də Azərbaycan xalqının yaxşı gününə bir qərar çıxartmamısınız. Niyə bu lardan danışmırsan? Ayı oxuraş. Hə? Pülləri Səbinə Əliyeva əsəslənirəm. Ambusmana. Nəzərdir. Adil Əliyev səni nanay-nanay -nana eliyə eliyə gətirdi ambusman qoydurdurdular. Məhərrəm Əliyevlə bir yerdə. Nə xəbərdir? Dözə bilmirdiniz? Bu xalq 6 aydır dözür. Nə toy eliyir, nə yas eliyir. Hə? Nə bu xalqa bu kədəncədirsiniz? Ay ambusman. Bəs nəzə olur? Sən özün qanunları pozo-poza. İçəridə nə qədər bizim siyasi məhbuslarımız var, belə məhbuslarımız var. Sən onların hüquqlarını necə qoruyursan? Çünki sən haram tikəyimsən. Sənin ərin Bu rejimin yaltağıdır, nökəridir. Sən evində də eləncinə tərbiyə görmüsən. Ata evindən danışmıram, amma ər evindən danışıram. Bir var ata evində tərbiyə, bir var ər evində tərbiyə. Sən əlbəttə ki, bu əqidənin yəsi olacaqsan. Və Adid Əliyevlə tualetdə cicgildəşəndən sonra Bunu hamı bilir. Azərbaycanın bir dənə çıxış yolu var, xalqın. O da inqilabdır. Burdan xalqa müraciət edirəm. Bunlar ağullanan deyil. O ki, hansısa fikirlə yanaşırdılar, bunlar yib-doyublar, bundan yaxşısı mı gələcək? Artıq o köhnə fikirlərinizi atın beyninizdən. Bular nə qədər də deyilsələr, bunların gözü doymayacaq. Çünki bunlar heç vaxt görməyiblər. Bular görməmişdilər. Bular heç vaxt Azərbaycançılığın nə olduğunu bilməyiblər. Buların qanları qarışıqdır. Zatı xarabdır bunların. Biz bularam ümid bağlamalıyıq. Əziz Azərbaycanlılar, pulları neçə-nəcə -neçə körpələr dünyasını dəyişir acından. Amma bunlar xalqıqdan oğurladığı pullarla evladlarına, nəvələrinə toy şənliklər edirlər. Bu var-yox söyüşündən də betərdir. Kim necə istəyir, başa düşsün. Amma gəlin birləşək. Gəlin birləşək ki, Azərbaycanda bir demokratiya quraq və ora bir nazir təyin eləyin, istəyirsiniz prezident təyin eləyin və xalqın içindən deputatlar yığın. Xalqın sözünü deyən insanlar yığın ora. Bəsdir, süründük. Bəsdir yaltağlandıq. Bəsdir şərəfimizi, ləyaqətimizi pula görə, vəzifəyə görə satdıq hes olmasa bir damcı vicdanınız qalıbsa xalqın yanında keçin. Xalqın yanında olun. Axirətdə bunların hamısının hesabını verəcəksiniz. Aylıq Azərbaycan İnqilab Azərbaycanda qaçılmazdır.